Hər vaxtınız xeyirli olsun xanımlar və beylər. Xırdalanda Heydərliyə prospektidir bu gördüyünüz. Prospekt yolun kənarında 60 kvadrat kupçalı ipoteka yaralı gözəl mənzilimiz çıxıb satışa. Keçək mənzillə ətraflı tanış olaq inşallah. Olmuşuq mənzilimizə doğru. Xanımlar və beylər, möhtəşəm bir dənə gəlmişəm mənzil təqdimatına. 60 kvadrat, mərtəbə biz necə 16-nın ikinci mərtəbəsi. Evin əsas giriş hissəsi buradadır. Burada yerləşir hamam və sanuzel. Bütün aksesuarlar quraşdırılıb tam qaydasındadır. Duş kabininə kimi quraşdırılıb qaydasındadır, dəyərli izləyicimiz. Burada yerləşir bir yataq otağı. Bir dənə koridorun genişliyinə baxın. Gözəl evdir, isti sistemi kombidir. Bir dənə geniş səliqəli qonaq otağımız, общий bir dənə кругом bir dənə ləzzətli göstər evi. Allah hər kəsə gözəl ev qismət eləsin. Öz baxışla həyətinə doğru baxır, dəyərli izləyicimiz. 16 mərtəbəli binanın ikinci mərtəbəsində yerləşir. Bir dənə mətbəx buradadır. Mətbəx mebeli, qaz aspiratı, evdə nə görürsünüz, hamısı qalır. Bir dənə eyvanın genişliyinə baxın xanımlar və beylər. Bir də oradan göstərir. Sistemi kombidir, qazı, suyu, işığı, bütün kommunallar mövcud. Buna bax, dəyərli izləyicimiz. Çox geniş, səliqəli eyvanı var. Start qiymət 115 min manatdır, 60 kvadrat. Xırdalanda tam mərkəzdə Heydərliyə prospekti, möhtəşəm mənzil zövqlə təmin olunur. Kimə maraqlı, səhifədə nömrə var, əlaqə saxlaya bilərsiniz. Qiymət 115 min manat. Sağ olun, var olun. İpoteka isə yaralı vəzifə.